Hər vaxtınız xeyir. Bəzi xörəklər var ki, onları zəif odda pişirmək lazımdır. Belə halda deyirlər ki, yemək vamda pişir. Vamla pişmək zəif odun üstündə asta-asta, yavaş-yavaş pişməyə deyir. Amma bu sözün iştirakı ilə başqa bir ifadə də var. Həmin ifadə belə səslənir. Bir vamla. Bunun üçün nümunəni Rəsul Rzanın əsərindən götürmüşəm. O, Mikayıl Müşfiqə həsr etdiyi məşhur Qızıl Gül olmayaydı poemasında yazır ki, günlərimiz bir vamda keçmədi. Yaxşısı da oldu, pisi də. Burada vam sözü, qayda, üsul mənalarında işlənir. Mən də bir vamla gəlib sizə yeni bir söz deyib sağollaşıram. Hələlik.